Paylaşın. İnci Hanım, su verirmişse. Zehmet olmasa. Ben öyle gelirdi ki dünyada bizden başka kimse yoktu. Sevginin gözü kör olur değiller, düzdü. Etrafımda baş verenleri görmürdüm. Belki de indiki halim olsaydı o evlilik teklifini kabul edemezdim. Toya hazırlaşırdık. İnci Hanım, lap baştan başlayayım. Lap baştan. İkinci kursta okuyorduk. Haradasan? Bayağıda sen gözlürüm burada. İsmail müəllimi tanımırsan, bir sual verirsen, bütün tarixi danışmasan, senden el çekmir. Şey, İsmail müəllim kimi müəllim var. Üstüm. Yaxşı, ne olub, niye mən belə tələsik çağırmışsan? Ne vacib söhbətdir ki, sabah gözləyə İnci, aslında bak, çoxdan da mən sənə demək istediğim bir şey var. Sadece her defa ürək eləyib deyə bilmirəm. İndi danışıram, sadece çok heyecanlıyam. Bax, İlmar, sana bir şey deyim. Kızlar cesaretsiz oğlanı sevmir. Deyirsən, sən danışmaq fikrin yoxdur. Mən evə gedim, imtihanlar var, imtihanlara hazırlaşmalıyam. Gedersen, gedersen. Bir 5 dəqiqə mənə vaxt ayır. Məncə danışmalıyıq biz. Yaxşı, gəl oturaq. Tamam. Elmar, danışmayacaksan. 5 dakika oldu. Sadece yüreği eleyip danışabilmirəm. Peki, bana kömür eləyəsən. İnci. Mən seninle bir ömür boyu yaşamaq istəyirəm. Sənin bütün xəyallarını, sənin indiyə qədər qurduğun bütün arzuları gerçəkləşdirmək istəyirəm. Çünkü sevirəm sən. Elə bilirdim bu sözü səndən heç vaxt eşitməyəcəm. Mən də səni sevirəm. Xoşbəxt günlərim bundan sonra başladı. Bilirsiniz, bizim ailə çok kapalı, mental değerlere üstünlük veren ailedir. Ona göre de biz Elmar'la tez görüşmürdük. Yakin nene bizi bu adetleri koruyup saklıyormuş. Bizim ailede hiç ne değişmeyeb. İndi de nenemin adet, qayda, qanunlarını hamraya edilir. Hiç kimine karşı çıkmıyor benim. Tek münevver. Ha, hiç sondurdu. Xəstəxanaya gələndə. Universiteti bitirdik. Kimisi de kırmızı diplomla. Elmar əskərliyə getdi.
Bu bir il gelip geçmirdi. Elə bir günler sürünürdü. Sonra İlmar əsgərlikdən qayıtdı. Mən sevincimi, xoşbəxtliyimi sözlər belə ifadə edə bilməzdim. Evdə kimsə münasibəti bilirdi? Münəvvər bilirdi, o da uşaq idi. Yəni mən tələbə yoldaşlarım kimi, rəfiqələrim kimi öz sirrimi anamla bölüşə bilməzdim. Dedim axı, bizdə biraz ailədə hər şey qapalıdır, sərtdir. Başa düşdüm. Heç danışmağa cəhd eləmişsiniz. Bəlkə anavız sizi başa düşə bilərdi. Yox. Elçi gəlməyənə kimi ağzımı aça bilməzdim. Öz rəfiqələrimə qibt eləyirdim. Başa düşdüm. Davam edin. Elmar əsgərlikdən 2 ay idi qayıtmışdı. Xoş gəldin, Cüm. Necəsən? Nə olub? Evdən gizlin çıxmışam. Artıq gizlin çıxmağa ehtiyac yoxdur. Hər şey yaxşı olacaq. Nə demək istəyirsən? Neyinirsən, görən olar. Həşi, görsənlər də pis bir şey eləmirik ki. Dəli olmuşsan. Bax, İnci, mən sənə bir şey demək istəyirəm. Artıq işə də düzəlmişəm, evi də təmir elətdirirəm. Yəni, bizimkilər sabahlar sevinci gələcəklər, hazır olun. Nədir, sevinmədin? Yox, sevindim. Hə, bəs nədir? Heç olmasa bir neçə gün əvvəl deyərdim. İndi Həşi, mən evdəkilərə necə deyim? Bir gün gec, bir gün tez. Deyəcəksən də axır bunu, biləcəklər və xəbərlər olacaq da. Bir günə necə hazırlaşaq? Hazırlaşmalı nə var burada? Toy deyil, nişan deyil. Deyəcəksən, sevgilimdir, gəlir mənə elçi. Digətdi. Dən razı olmasalar? Verməzlər, qaçırdaram səni. Dəli olmasan, öldürərlər məni. Öldürərlər, yox. Sən yaxşı şeylər düşün. Çünki hər şey yaxşı olacaq. İnci, sən narahat olma. Hər şey yaxşı olacaq. Güvən mənim. O qədər sevinirdim ki, çox xoşbəxt idim. Amma sevindiyim qədər də həyəcanlıydım, qorxurdum. Şahzadə nənəm gəlib dayanmışdı gözümün qarşısında. Anamla atam çox sevinmişdi. Amma əsas məsələ Şahzadə nənə idi. Dilbər də gəldi. Deyin görüm, nə sözünüz vardı? Deyin, nə səbəb yoxdur. Nə bir-birisi baxıb qaş göz eləyirsiniz? Sözünüzü deyin də. Adam yansad var bən burada. Şahzadə xanım, sabah qonağımız olacaq. Nə qonaq, xeyr ola? Xeyrdir. İncini istəyən varsa, bu elçi gəlmək istəyir. Da vaxtı da. Amma mənə qohumlardan bir söz deyən olmuyor, bax. Ana. Bu qohumlardan deyil. Bu İncinin tələbə yoldaşıdır, bir yerdə oxuyurlar. Belə pis oğlan deyil, qanacaqlı, tərbiyəli bir oğlandı. Ver bura görüm onu. Ana, bəs bu gələnlərə nə deyəyin, nə cavab verək? Mənim yad ailəyə veriləcək nəvəm yoxdur. Bunu burada danışmısınız, burada da qalsın. Mən də heç nə eşitməmişəm. Geç o tarafa görəm. Geç, geç. Yəqin eşitdin də dediklərimi. Bu söhbəti unudun, geçsin. Heç bir elçilikdən söhbət gedə bilməz. Xalid, qurban olun, bax, neynirsən elə?
Şahzade xanımla danış. Bir təhər yola getir. Qoy qıza mani olmasın. Sən de, mən de yaxşı bilirdik ki, anamız ne cevap verecek. Gördün, ondan başka cevap gözləmək olmazdı. Yaxşı, bəs indi necə olsun? Bax, Halid. Sevgisiz heç nəyə tab gətirmək olmaz. Elə bizim özümüzü götürək. Eğer biz bir-birimizi sevməsəydik, bu boyda əziyyətlərə dözə bilərdik. Bilirəm, Aydilbər, bilirəm. Anamla bir də danışaram. Şarlışaram, onu yola gətirəm. İnan ki, kızlarımızın xoşbəxtliyini mən hamıdan çox istəyirəm. Mən də istəyirəm, onlar xoşbəxt olsunlar. Görək də. Mən sözümü dedim. Eğer benim sözümün hiçbir değeri yoksa, ne istiyorsa onu da eləyin. Mən size xeyir dua vermirəm. Ana, senin xeyir duan lazım olmasaydı, sənə deməzdik. Sən bu evin ağ bir şeysən, bizim başımızın tacısan. Gəl sən bu iki sevəni bir-birindən ayırma, razılıq ver. Xalid. Mən tanımadığım yad ailəyə qız verə bilmərəm. Siz qızın valideynlər üstü. Məndən çox siz narahat olmalısınız ona görə. Ana, bunlar bir-birlərini çoxdan sevirlər. Dilbər deyib mənə, Dilbər də bu barədə bilir. Dilbərə baxı. Hər işində altından Dilbər çıxır. Qızı ilə birləşib saman altında necə də su yeridirlər. Ana, qızın talihi həmişə belə olub da. Kim ne bilir ki, talihi haradan çıxacaq? Bu oğlan da ali savadlı, tərbiyəli ailədəndir. Evi var, eşiyi var. Pah, səndən yoxdur ki. Mən o barədə demirəm, ana. Yəni deməyim odur ki, ağlı başında olan oğlandır. Əsgərliyini də çəkib gəlib, bərkə boşub düşmüş oğlandır. Deməli, ailəsini saxlaya biləcək də. Hə, nə deyirsən, ana? Nə deyirəm ki? Qoy gəlsinlər. Baxaq görək kimdilər, nəçidilər. Ay, sağ ol. Bu başqa məsələ. Sağ ol, ana. Amma mən bu işdə heç bir xeyir görmürəm. Başa düşmədim. Elə niyə deyirsən? Ürəyim belə hiss eləyir. Hiss eləməsəm demərəm. Sən narahat olma, ana. Hər şey yaxşı olacaq. İnci də ağıllı qızdır. Hər yoldan ötənə razılıq verməz. Narahat olma. Ana, bax, mən deyirəm. Mənə razı olmasa, mən Elmardan başqa heç kimə ərə getməyəcəm. Mən nənəm bilirəm, nə fikirləşir. O istəyir ki, qızları qohuma versin. Mən qohuma ərə gedə bilmərəm. Yaxşı, sakitləş. Atam da gedib nənənlə danışmağa. Allah eləsin ki, razı sala bilsin. Birdən razı sala bilməsə. Nənən razılıq verdi. Dedi, gəlsinlər. Allah xeyirlisindən eləsin. Qoy hələ bir gəlsinlər. Deyirəm, birdən gələrlər. Şahzadə xanım sonra
başqa cür davranar, deyər ki, nə bilim, vermirik filan. Yox, ay qız, əgər razılıq veribsə, narahat olmağa dəyməz. Lap yaxşı. Yaxşı, mən düşürəm aşağı. Nənəm elçinin gəlməyinə razılıq versə də mən çox həyəcanlıydım. Elçili mərasimi bitənə kimi ürəyimi yemişdim. Əl ayağım titriyirdi. O qədər həyəcanlıydım. Elə bilirdim, bugün bitməyəcək. Ürəyimin səsini eşidirdim. Elə hiss eləyirdim ki, ürəyim dayanacaq. Çayları paylayanda ayaqlarım az qala bir-birinə dolaşacaqdı. Şəhzadə nənəm razılığını versə də, mən hələ də nəsə xoşa gəlməz bir şey olacağından qorxurdum. Çox xoşbəxt idim. İnana bilmirdim ki, hər şey belə asanlıqla baş tutdu. Nişan, elçi... Bu sakitlik belə məni qorxudurdu. Şəhzadə xanım bu evlə qarşı çıxmağına rəğmən yenə qəbul elədi? Demək olmazdı ki, qəbul elədi. Razılıq vermişdi axı? Razılıq vermişdi verməyinə, amma sonra məni fikrimdən daşındırmağa çalışırdı. Mən deyirdi ki, mən cavanım, insanları tanımıram. Əsl xoşbəxt ailə qohumlar arasında olur. Yəni, ümid edir ki, sizi inandırmağa çalışacaq. Yəqin ki. Sonra... Gördüm, mən fikrimdən daşınmıram. Heç nə demədim. Tez-tez deyirdi ki, heç bilmirəm Xalidə necə oldu, razılıq verdim. Peşman idi. Deməli, hər şey yaxşı idi. Hər şey çox yaxşı idi. Toy günü yaxınlaşırdı. Nənəm məndən çox mehriban idi. Fikirləşdim ki, artıq nənəm də qəbul edeyim. Çünki mən onun əvəsiyəm. Mən xoşbəxtliyim də onun üçün vacibdir. İndi dələ fikirləşirəm. Yəni, o bütün sərtliyə baxmayaraq. Bilirsiniz, nənəm çox əzab-əziyyət çəkib ailəsini qoruyub saxlamaq üçün. Nənəm üçün ailə müqəddəsdir. Başa düşdüm. Yaxşı, bəs sizdə nənəyə qarşı bir incilik yox idi? Yox. Bilirsiniz, sevdiyim insanla ailə qururdum. Yəni... Heç nə fikirləşmirdim. Heç nə mənim üçün maraqlı deyildi. Demək olar ki, yox. Nə var, arxadan bax, gör saçım bağlanıyor. Diyan. Yox, qəşəndir. İncə sağ əlin hansıdır, hanı? Git başıma. Gəl, gəl. Mən də. Sən dələsin. Az bir imkan verdim, mən getdim, qaldın sən. Hə, mənim sırralarımı görməmsən, keçən dəfə bura qoymuşdum. Orada şqaf olmalıdır. Məndədir. 100 dəfə demişəm ki, məndən icazəsiz götürmə. Get, gətir. Yana, götürürəm də. Sən gedirsən, qalacam bu cücənin əlində. Onda siz söhbət eləyin, aşağıda. Nəsə lazım olsa deyin də, yaxşı? Yaxşı. Xoşbəxtim. Mən də rahatam ki, Münəvvər buradadır, sən darıxmayacaqsan. Elə bilirsən ki, bir uşaq o birisinin yerini verir. İnşallah, özün ana olarsan, anda görərsən. Əsas od ki, sən xoşbəxt olasan. Sağ ol. Səlqələrim. Sağ ol. Rəhmətli nənəm deyirdi ki, qızın oldu qırmızı donu soyun əynindən. Başa düşmürdüm. İndi bilirəm, niyə deyirmiş.
Benim anam dünyanın en güzel anasıdır. Ha, dayan demirəm sənə. Qoy toy qutarsın, gör nə edəcəm. Yaxşı indi biz düşək aşağı xonçalara baxaq. Amma nəyə lazımdır? Abala adətdir də, gərək qız evindən oğlan evinə şirinlik gedək ki, həyatda şirin olsun. Gəl. Sən də kömək elə. Başını dik tut. Sən şahzadənin nəvəssən. Bizim adımıza layiq olmağa çalış. Hər zaman. Mən çox çalışdım ki, səni fikrindən daşındırım. Amma olmadı. Öz bildiyini eləyirsən. Bilirsən niyə? Çünki sən mənim nəvəmsin. Damarlarında mənim qanım axır. Özüm kimsən? Bilirsən qızım, sənə yad evdə, yad adamlarla çox çətin olacaq. İndi bunu başa düşmürsən. Başa düşəndə isə deyəcəksən ki, hə, nənəm düz deyirdi. Nənə, rahat olma. Onlar çox yaxşı insandılar. Məni qızları kimi qəbul edirlər. Bir söz deyim. Gəlindən qız olmur. Nəysə. Olan oldu. Çox sağ ol. Xoşbəxt ol. Hər zaman ailən arxandadır. Özünü heç kimə əzdirmə. Kardeş oğlum. Günah gün olsun, sana kısmet olsun. Sağ ol. İnşallah incini köçürək, sonra seni evlendirək, ha? Yok hem, benim hala evlenme fikrim yoktur. Vah. Ha, hala çok tez. Eşitmemsen ki, tez yuxudan duranla evlenen heç vaxt uduz mu? Ha? O kaldı sizin vaxtlarım. Yaxşı. Onsuz da bütün gençler evlenene kadar evlenmek istemirler. Yaxşı, bu ateş aradadır. Bilmirəm, bayaqdan zəng eləyirəm, telefonu açmır. Necə yəni, telefonu açmır? Bəs o maşın gətirməliydi. Ay, Matəş də fikir verməyə. Nə harda olsa gələr. Həm də ki, vaxtı hələ var. Lazım olar, mən zəng eləyirəm, gələrlər də. Hazırıq? Allah xoşbəxt eləsin. Sağ ol, ay sənəm. Deyirəm, Xalid, illər güllə kimi keçirir. Elə bir... İnci kızımız dünən məktəbi gedirdi. Qocalırıq, qardaş. Ha, elədir. Sən niyə bir kefsən? Nə olur? Bir kef nə yolda, Mayəm? Hər şey yaxşıdır. Sağ ol, Səlim. Sağ ol. Gün o gün olsun, bu xoş gündən sənəm balamıza da qismət olsun. Amin. Amin, inşallah. Qorxmazı görmüşsünüz. Gəlməyib elə. Onun burada nə işi var? Bilirəm. Anamın çox istədiyi şokoladlarını tapışmışam. Hə. Bugün zəngəli bilə Moskvadan göndəriblər artıq. Doğrudan? Mən də işin ünvanını vermişəm. Qorxmaza dedim ki, gətirsin bura. İndi harada olsa gətirər, narahat olma. Ən bəs Soltangil hanım? Doğrudan, mənim də başım qarışıb. Bu Soltangil hardadırlar? Onlar rayondan birbaşa restorana gələcəklər. Restorana nəyə? Evin adamı da evə gəlsinlər. Elə belə yaxşıdır. Desən sən arvadlara yaşlanmışsan ha. Gülşən bir söz deyəcək. Nazlı hep beşini deyəcək. Ailəm qarşıca biliyor. Sənin də bunlarla aran yoxdur. Mənə bax, deyirəm, oğlan evi gələnəcəm, bəlkə bir keçək, çay çək, hə? Gedək. Siz gedinəm, mən içmirəm.
Niye? Gel. Buradayım, gelen olar karşılayın. Yaxşı, gidelim. Sen maşallah, maşallah, maşallah. Senin bu nenon var ha, beni öldürüp. Neyi inirəm elə pisəm ki pis. İmkan vermir. Nazlı xala, xasiyyətin bilirsən də nənəmində. Fikir vermə, ürəyinə salma. Az, mən onun dediklərinə fikir versəydim, indi gür gətirirdim, ne üstümə? Yaxşı, bir dənə qələmdən, karandaşdan neyin var? Ne inirsən? Lazımdır. Orada şkafda olmalıdır, bax. Yan baxın. Ayakkabı ver yine. Ayakkabı ne yiyorsun? Lazımdı. Ver yine. Harada defalı. Burada. Diyan. Ne yiyorsun Nazlı hala? Az Diyan'da kinoda görmüşem. Kimin adını yazırsan bura ere gelir. Koy sen hemen adını yazın. Sen neler bilirsin? Senin. Az Diyan muhtarar da onu elden. İnşallah, inşallah. Hele Diyan ben neler bilirim Diyan. Deməli, evdən çıxanda sənə bir oğuş düyü verirəm. Düyü, düyünü nə edəcəm? Düyünü qızların adını çəkə-çəkə, səpə-səpə yedirsən. Sən həmin adını 3 dəfə çəkirsən, özdə birinci sələmi çəkirsən. Eşitdin məni? Hə, yaxşı. Sorun nə deyəcəydim sənə, yadımdan çıxmasın. Hə, Diyan. Facebook-a şəkil qoyacağım, şəkil çəkdik, Diyan. Diyan, belə dayandım. Hə? Əla, əla, buna bax. Gözəlliyə bax, gözəlliyə. Az görsən nə gözələm mən, görsən. Bunu qoyacam Facebook-a. Paylaşım qoy, hamı görsün. Hə, burada tək qalma. Gedik qonaq otağına. Kömək elə mənə. Az, demədin saçımı. Xoşuma gəldi. Əla. 200 manat pul vermişəm. Az, elə mənə də öyrəksənəm, dostum. Gəl, gəl. Gəl görüm. Gələ bilirsən. Gələm, gəl. Nahaq gəlmədin. Sənəm bir pür rəngi çay hazırlamışı. Gəl görəsən. Nuş olsun əmi. Bu ateşdən bir xəbər çıxmadı. Zəng də eləmədi. Əmi, sən nənə yapışmısan ateşdən. Ateşin ondan tez toya gəldiyi olub ki. Salam, Mülük. Salam, Mülük. Səlim əmi. Buna vaxtın gəlməkdir. Sənə açın demişəm. Sizdə xeyir iş var idi, ona görə ancaq işləri çatdırdım. Hə, bir də Allah xeyir versin. Apar bir içəri, ver. Salam. Salam. Bağışlayın xanım. Bu sizə çatacaq. Mənə çatacaq? Yəni Səlim müəllim göndərib. Hə, atam deyirsiniz. Siz Səlim müəllimin qızısınız? Nə yaxşı, mən də Səlim müəllimin, yəni Xalid müəllimin işçisiyəm. Qorxmaz. Hə, laq yaxşı. Hə, buyurun. Çox sağ olun. Ağır olarsa mən aparım. Yox, çox sağ olun, apararım. Yaxşı, onda mən gedim. Sağ olun. İnci, gəl biraz otur rahatdan da. Bütün günü qalmışsan ayaq üstə. Otura bilmirəm. Rahatam, ürəyim əsir. Sən də yaxşı da, necə otursun? Narahatdır da. İndi gələr, pısat gələr, indi gələr, pısat gələr. Bula da gəlib çıxmaq bilmiş. Az özümüzü yadıma gəlmir. Yadıma gəlmir necə həyəcanlıydı. Nazilə. Hə? Bayaqdan demək istəyirəm. Deyəsən, biraz gec oldu. Bunlar əslində indiyə qədər gəlməli idilər. Deyirsən, gəlməzdər.
Az yok, tıxacda zatda kalırlar yakin, gelirler. Pek özlerini naza koyuplar. Ha? Yox, ey Nazlı xala, onlar el adam deyil. Sən uşaqsan, sən hardan bilirsən onlar necə adamdır? Necə deyiblər, oğlan evi alanacan, qız evi ölənəcan. İndi bunlar da toya qədər idi də bunlarınki. Bəlkə indi özlərini naza qoyublar. Onlar qəsdən gecikməzdər. Ay qızım, axı sən hardan bilirsən onlar necə adamdılar? Haçan evlərinə gedərsən, onda bilərsən. İndi bəlkə də özlərini naza qoyublar. Nazilə, yaxşı da, sən də qızı qorxudun. Səlim, çox gec oldu. Ya, harada qaldı bunlar? Cavab edir, restoranda da biz burada onları gözləyirik. Bəlkə nəsə olub? Yox, biraz da gözləyək, inşallah heç olmaz. Harada olsalar gələrlər. Deyirəm, bəlkə zəng eləyək. Ayıbdır. Gözləyək, gözləyək. Harada olsalar gələrlər. Gözləyək də. Əmin, bağışlayın da mənə. Ay Dilber, sen beni bağışla. Bunlar gələnə oxşamırlar. Nazilə. Ana, bəlkə mən özüm zəng eləyim. Yox, olmaz. Toy günü gəlin zəng eləsin ki, haradasınız? Hadi qoy zəng eləsin də. Bunlar gəlməyəcəklər. 100% sənin deyirəm ki, nəsə olub. Gələcəklər. Hər nəyə görə gecikirlərsə də gələcəklər. Ay qız, biri yığ da. Elmardı, dedim axı. Necə yəni qutardı? Nə qutardı? Toy olmayacaq. Bax, səni bir yabır olduq. Necə an toy Elmar. Olmayacaq? Elmar! Ay qız, necə an olmayacaq? Ay qızım, bir söz de görüm. Ver o telefonu mənə, telefonu mənə ver görüm. Ver mənə görüm. Ay, sənin ciyərin yansın, söndür ver telefonu. Ay Dilber, bir söz de. Niye? Ne olacak şimdi? Bir yabır olduk biz. Ay Dilber, bir dillen de niye danışmırsan? Sen su çıkmıyor ya seni. Bir söz de. Sen sakit ol. Hissedemiştim. Hissedemiştim. Hissedemiştin? Bes bir sen ölçtümürsen ay kızım. Nasile. Nə olub səsini götürüb aləmi? Şahzadə xanım, bir yabır olmuşuq, Elmar gili gəlmir. Zəng eləyib ki, toy olmayacaq. Necə yəni gəlmir? Get Xalidə çağır. Mən çağırıyam. Get Xalidə çağır, bura. Başla, başla. Xalid qardaş, Xalid qardaş. Al su iç. Dilber'e ver onu. Öldüğüm günü bilmirəm də. Deyirdim də sizə. Sözüm keçmir. Böyük içi yoxdur ki bu xarabada. Öl aləmə bir olduq. İndi millətin ağzında saqqız olacaq. Ayda, bayaqdan zəylər dayanmır. Hamı yığır. Adamla pölü bir yerə girmək istəyir. Uf.
Bilsin mi bu WhatsApp'ta camiata cevap yazmaktan? Rüsvay olduk bir yavru olduk anneme. Ne oldu, ne haber? Elçinim, evlerine adam göndermişim. Hiç kim yoktu. Komşularla da maraqlanıblar, onlar da deyip toylar olmalıydı. Yığılıp gitmiş iş adlıq evine, hiç kes yoktu. Telefonlarına da zeng çaldılar. Reşad'ın ateşi aradı. Söylediler. Onları da çağırsam kan çıkmaz. Rüsvay olduk, rüsvay olduk el aleme. Sakit ol. Elə bil bu işdə kiminsə əli var. Lazım olan yerə zəng eləmişik. Evlərinə adam göndərdik. Amma bir xəbər çıxmadı. İndi nə deyirsən, maraqlanmayaq. Elə heç nə olmamış kimi oturaq. Aşağı içə bir qıraxı elə. Atişdən qorxuram. O belə şeylə qəbul eləmir. Gedər bir əlinə xatasat çıxar qalırıq belə. Yaxşı, mən çıxım çölə. Səlim. Reşad deyinə gəlsin otağıma. Yaxşı. Yox, nənə, qurban olum. Bu şey baş tutan şey deyil, qurban olum sənə. Mən, İnci razı olmaz buna, İnci məni istəmir. İncinin bu saatda nə istəyib, nə istəməməyin heç bir əhəmiyyəti yoxdur. Buna mən qərar verirəm, məsləhət də almıram. Eşitdin? Ay, nənə, mən uşaq deyiləm, cəmaat nə deyər? Cəmaatın yanında biabır olmamaq üçün da İnci ilə evlənməlisən. Yox, nənə, Xalidə mi, Dilbər xala, heç onların... Sözünü dinləmirsən, nə deyəcəklər? Xalidin sözünün kəsər olsaydı, mənim sözümün qabağında söz deməzdi. Dilbərin isə bundan sonra danışmağa gərək heç dil olmasın. Yox, nənə, qurban olum. Mən incəyim bu vəziyyətindən su istifadə eləyə bilmərəm. Qurban olum, başıva dönün, mənim də başa düş. Yaşad, sən indi incini istəmirsən, hə? Mən istəyirəm, nənə. O məni istəmir. Ay, sağ ol. Mənə də şəhzadə deyərlər. Bəs də onları nazı ilə oynadıq. Bu biabırçılığı, bu rüsvayçılığı. Yalnız sizin evlənməyiniz örtbastır eləyə bilər, başa düş. Yox, nənə, mən buna razı ola bilmərəm. Qurban olun, başa düş mənə. Yox. Bəs salam. O inci var, ha. Mənim sözümün qabağında söz deyə bilməz. Sən, Rəşad, əgər bu evlənməyə razı olmasan, sənə çəkdiyim zəhməti halal eləmərəm. İndi bax. Mən cəmatın yanında ailəmizin biabır olmağına razı ola bilmərəm. Buna heç sən də razı olmamalısın. Eşitdin, Rəşad? Qriyyət namus məsələsidir burada. Mən bir qərar verdim. Bəri başdan deyirəm, heç kəs bu qərarı dəyişə bilməz. Çünki illərlə qazandığım hörməti, izzəti bir günün içində külə sovura bilmərəm və buna heç kəsə icazə vermərəm. Mən çox şeyə susmuşam. Amma o demək deyil ki, heç nəyə görməmişəm. Bu ona görədir ki, sizə imkan yaratmışam ki, öz səhvlərinizi özünüz görəsiniz. Bugün sizin verdiyiniz səhv qərarların zərbəsi xanlar soyadını daşıyanlara dəydi. Qoy böyüklüyü məndə qalsın. Mən bu rəkəni təmizləyəcəm. Rəşadla İnci evlənməlidir.
Beta çaylarının sponsorluğu ile Qan Qohumları serialı